Azad Rəhimovun oğlu xalqa müraciət etdi. Atamın dəfninə gəlməyin. Atam Azad Rəhimov dünən Bakı vaxtı ilə saat 22:45-də ağciyər xərçəngindən müalicə aldığı Amerika Birləşmiş Ştatlarında dünyasını dəyişib. O, uzun müddətdir ki, ağır xəstəlikdən əziyyət çəksə də, həyatının son anına qədər vətənini, dövlətini düşünürdü. Atam çox xoşbəxt idi ki, sağlığında Ali Baş Komandanın rəhbərliyi ilə Azərbaycan ordusunun Qarabağı azad etməsinin şahidi oldu. Bunu ötən gün dünyasını dəyişən Gənclər və İdman Naziri Azad Rəhimovun oğlu Arif Rəhimov öz Facebook hesabında yazıb. Atam babası Sadiq Rəhimovdan miras qalan dövlətçilik ənənələrini yaşadaraq hər zaman vətəni üçün çalışırdı. Azad Rəhimov tək nazir deyil, ictimai xadim idi. Biz bilirik ki, bir çox insan onunla sağollaşmaq istəyir. Ancaq pandemiya səbəbindən anlayış göstərərək dəfn mərasiminə gəlməməyinizi xahiş edirik. Ailəmiz üçün bu çətin anda bizə dəstək olan cənab prezidentə, hörmətli vitse prezidentə və ictimaiyyətə təşəkkür edirik deyə o əlavə edib.